Salam hörmətli izləyicilər. Bu videoda sizlərə Samsung Galaxy A23 modeli haqqında məlumat verməyə çalışacağam. Bildiyiniz üzrə telefon çox yenicə tanıtılıb və gözəl özəlliklərlə gəlir. Telefonun əvvəldə dizaynına baxaq. Dizaynına baxdığımız zaman Samsung Galaxy A23-ün arxa tərəfi olduqca bizə tanış gəlir. Çünki Samsung Galaxy A32-də istifadə olunmuş dizayna yaxın bir dizayndır. Samsung Galaxy A32 ilə A52-nin qarışığı bir dizayndır. Allah bir materialdan istifadə olunub gövdədə. Arxada 4 ədəd kamera yer verilir, əsas kamera 50 megapikseldir, geniş çəkiliş kamerası var, makro kamera var və dərinlik sensoru var telefonda. Bir ədəd də flash yer alır telefonda. Telefonun ön tərəfinə baxdığımızda isə V şəkilli bir çərtik görürük. Ekran gövdə nisbəti, əvvəlki modellərə nisbətən burada qənaətbəxş olduğunu söyləyə bilməyəcəyəm. Ekranda çox maraqlıdır ki, Samsung bu səfər AMOLED ekran yerinə TFT ekran istifadə edib. TFT ekran keyfiyyəti olaraq, rəng keyfiyyəti olaraq ümumi keyfiyyət pis deyil, amma qara rəngləri bildiyiniz üzrə yaxşı vermir. AMOLED ekranın yəni yerin verimini açıq sizə söyləmək istəyirəm. Bundan əlavə olaraq 90 Hz yeniləmədən istifadə olunub bu TFT ekranda. Bu ümumi istifadədə interfeysdə telefonun daha sürətli göstərdiyini söyləyə bilərəm. Lakin dediyim kimi kənardan baxış bucaqları TFT ekran olduğuna görə bizi qane etmədi, açığı desəm. Bundan əlavə olaraq ekranın gövdə nisbəti də dediyim kimi bizi qane etməyən funksiyalardan biridir. Telefon Samsung Galaxy A20 modelini hatırladır ekran gövdə nisbəti olaraq. Lakin burada bu səfər Full HD resolution-a keçib telefon. Əvvəlki Samsung Galaxy A22 modelində isə HD resolution var idi. Burada Samsung tərəfi resolution-ı artıraraq daha keyfiyyətli bir ekran görüntü təqdim etmək istəyib. 399 ppi ilə gəlir telefon. 8.4 mm-lik bir qalınlığı var telefonun. Qalın bir telefon olduğunu söyləyə bilərəm. Bundakı bateriyadan ilə gəlir. 5 mAh bateriyası var telefonun. Nisbətən telefonu qalınlaşdıran funksiyalardan biridir bu. Bildiyiniz üzrə bateriya nə qədər ki artdı, o qədər də telefon qalınlaşır. Ağırlıq tərəfində də telefonun olduqca ağır bir telefon olduğunu sizə bildirə bilərəm. Orta segmentdə daha yuxarı olub. Fikrimcə Samsung telefonu çox satılmalı istəyirsə, telefonun qiymətini biraz aşağı sala bilər. Telefonda ən çox bəyəndiyim funksiyalardan birindən bəhs edim sizə. Prosesordur. Telefonun Snapdragon 680 6 nm prosesorla gəlir. Bildiyiniz kimi Huawei Nova 9 SE modelində bizim qarşımıza çıxmışdı bu prosesor və Honor X8 modelində bu prosesor bizim qarşımıza çıxmışdı. Samsung qiymət olaraq uyğun qiymətə yaxşı bir prosesor təqdim edib bizə. Snapdragon 680 6 nm ilə gəlir. Oyun performansı o qədər də ideal olmasa da, gündəlik istifadədə performans mükəmməl səviyyədədir. Yəni telefonda donma, ilişmə kimi şeylərlə qarşılaşmadım, çünki çox da ağır istifadə etmədim telefonu. Telefonun interfeysinə baxdığımızda isə Android 12 One UI 4.1 interfeysi bizi qarşılayır. Ən müasir interfeysi qarşılayır və Samsung digər firmalar nisbətən daha çox dəstək verir telefonlarına. Ən azı 2-3 il telefon yeniləmə alacaq. Bunu sizə bildirmək istəyirəm. Telefonun bundan əlavə olaraq ekran şəkilləri dəyişdikcə interfeysin bütün ikonları da daxil olmaqla hər bir funksiyası dəyişir. Bu Android 12 ilə gələn bir özəllikdir və bu telefonun üstündə gəlməsi bir çox istifadəçini sevindirəcək haldır. Bundan əlavə olaraq Samsung'un bildiyin kimi interfeysində çox yaxşı oyuncaqlardan istifadə edib. Yəni telefonun rəngləndirilməsi olsun və yaxud da qaranlıq rejimi olsun. Digər firmalarda, digər istehsalçılarda olan funksiyaların demək olar ki, hamısı Samsung modellərində təqdim olunur. Dolby Atmos'daki siz əgər qulaqcıqdan istifadə edirsinizsə, bu telefonda dəstəyi var Dolby Atmos'un. Qulaqcıq keyfiyyəti olduqca yüksək səviyyədədir. Telefonun bateriyası 5000 mAh-lik bir bateriyadan gəldiyini sizlər bildirdik və bu bateriyasını 25 wattlıq sürətli şəkildə siz şarj edə bilərsiniz. Bateriya performansı Samsung modelləri son vaxtlar həqiqətən də çox gözəl təəssürat bağışlayır. Bu telefonda digər telefonlar kimi çox gözəl bir təəssürat bağışlayacağını sizə bildirmək istəyirəm. Samsung 2 günə qədər istifadə ömrü vəd edir. Lakin ekran AMOLED ekran olmadığına görə bildirmək istəyirəm ki, bu AMOLED ekran olmadığına görə daha çox ekran enerji sərf edəcək gündəlik istifadədə. Ümumiyyə telefon haqqında telefonu kimlər üçün tövsiyə edə biləcəm, sizə söyləmək istəyirəm. Əgər siz telefonda ümumiyyətlə performans axtarırsınızsa və uyğun qiymət axtarırsınızsa, bu telefonun Qualcomm Snapdragon 680-ə gəlmiş olması performans tərəfində sizi qane edəcəyini sizə söyləyirəm. Əgər çox günəyə baxan, çox multimedia tərəfində istifadə edən istifadəçisinizsə, onu da bildirməliyəm ki, siz OLED ekranlı telefonlara yönəlsəniz daha yaxşı olar. Dizayn olaraq da telefonun dizaynı açıq desəm, çox da bəyəndiyimi söyləyəmədəm. Arxa tərəfi ideal olmasa da, yaxşı görsənsə də, ön tərəfin dizaynı çox keçmiş dövrün dizaynına oxşayır. Yəni 2019-da 2020-dən qalma dizaynla gəlib Samsung bu tərəfdə.
Lakin uyğun qiymətlər güclü bir prosesor bizə təqdim edir və bu da istifadəçilərin gündəlik istifadəsində işini çox rahatlaşdıracaq. Ümid edirəm ki, dostlar, Samsung haqqında, Samsung A23 model haqqında bu qədərdi. Ümid edirəm ki, siz bu videonu bəyənəcəksiniz və dostlarınıza tövsiyə etməyi unutmayacaqsınız. Özünüzə yaxşı baxın, kanala abunə olmayı yaddan çıxarmayın.